ve sor bereme. Zümran işte işte. Kazanmadım onu. Hey, kamerat şunu baktın. Tıbbi körük ötkeden. Bu yere varmış. Buldu, bak hemen. Hıdım geldi ve yaptı şuradan. Kime mezun? Hıdı pıdı. Sizne tibbi körükte ötkezi için Vilayet Narkologiya Dispanseri'ne ek geldik. Tibbi körükte ötesin bize bile. Evet. Azı bir yere gelişte spirtli içindeki istimal kıldım dert duruyordunuz. İndi içmedim dert durursunuz. İçmeyelim mi? Umma istimal kılmadınız. Evet. Leke hıdı gel tuttuk o. Hıdı gelse yok, hıdı gel arada ama duyuyum yani hıdı. Çelli içtiniz. Şey pivi içtim. Mən sizə spirtli içimlik istehmal qılınan məslik xalatında bəyən xulasa verdim. Xulasa bilən danışqanlığınız doğrusunda tibbi bəyannamağa imza çəkəsmi? Hı. Buray 2 6 ay mən ver taşı versin mən. Farkı yok bunun. Ben bir yengem bulamam ben. Ne şimdi? Kuda ne tam ağa? Eleştirme ne ki? Bundaki itibarlı bulun. Yol hareketi kaydalarına əməl qılın. Spirtli içimlik istimal qılıb, avtotransport vasitəsini başqarmağın hürmətli edacı. Sizə belgilənən tərtibdə məmuri cavabkarlıq torusunda kodeksini 131-ci maddəsinə əsasən məmuri bəyannamə rəsmiləşdirilir. İtirazınız var mı bizə nisbətən? İtirazınız yok mu? İçməyinlə, edəməyinlə içib. Zəncinin boşqallığı indi bir. Qısınışma o, qısınışma işgərədə ona var, doğrusu. Başka bir fukaralara bəddurğa təfsiyyəniz axır bu, doğru mu? Buna ki itibarlı bulun. İtibarlı bulamaz. İltimas istən, ailəniz var, fərzətləriniz var, sağaman barışını istəyir siz özünüzə həm. Doğru mu axır? Siz hazır tibbi körükə təklif etdik, alkotestin maslaması arkalı. Spirtli içimlik istimal qılıb, avtotransport vasitəsini başqarıyorsunuz. Mümkün əməz ki? 5000'dan dolar daha şeyden verildi. Ya doğru, hazırki gündə sadır botluğuna yol transport hadisələri, yəni fukaralarımızını spirtli içimlik istimal qılışı nəticəsində sadır botluqdur. Sizə bilgilənən tərtibdə məmuri cavabkarlıq prosedur kodeksinin 131-ci maddəsinə əsasən məmuri bəyannamə rəsmiləşdirilərdə avtotransport vasitəsi vaxtincəlik cərimə meydana qoyulur. Haydovçuluq vaxtnaməsini yeyəmisiniz? Yanımda məsləkə alıb qoyma əvvəlki yıl oldu. Bundakı etibarlı olun. Yol hərəkət qaydalarına qəti rəvçdə əməl qılıb transport vasitəsini başqarın. Hazır tək işlə tərtibdə hüccətlər rəsmiləşdirilər.